Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti dəmir yol xətlərində təmir bərpa işlərinə start verib. İşlərin 2018-ci ildə tamamlanması planlaşdırılır. Bundan əlavə ölkəyə xaricdən yeni lokomotiv və teplofozlar gətirilməsi nəzərdə tutulur. Bununla da sərnişin sıxlığı aradan qaldırılacaq. Sərnişin ve yük lokomotivlerinin yenilenmesi istiqamatında 2016-2018 yıllar programına esasen dəmir yol nəqliyyatında yeniden qurma işlerine start verilib. Bunun için artık Bakıya bu yıl 2 mertəbəli qatar getirilib ve yeni qatarların hərəkəti için energetika rabitə siqnalizasiya xətləri yenilənir. Bu işler ise Böyük Kəsi stansiyasından başlayarak Bakıya kadar hayata geçirilir. Yenilənən dəmir yol xətti bir dispeçer pultu vasitəsilə idarə olunacaq. Bu işlerden sonra 50 adet değişen cereyanlı yük ve sərnişin lokomotivlerini de dəmir yol reislerinde görmek olacak. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Nadir Əzməmmədovun sözlərinə görə bütün bu işler çərçivəsində gələn il Qazaxıstandan 10 adet manevr tipli teplovoz gətiriləcək ki, onlar da yalnız stansiyalar arasında fəaliyyət göstərəcək. Manevr teplovozların əsas işi stansiyada görülən işlərdir. Məsələn, neft terminalında yüklənmiş nefti artıq stansiyaya gətirir. Stansiyada elektrovoz vasitəsilə görüşsana və digər istiqamətə aparır. Yəni bu manevri, kiçik iş, həcimli işləri stansiyada keşidləmə işində lazım olur bunlar. Stansiyadan bir yükü digər tərəfə daşınması üçün çox vacib bir işdir. Artıq reallaşan işlər də var. Ölkəyə 3 ədəd yeni yük vaqonları gətirilib. Daha 30 ədəd Avropa standartlarına cavab verən sərnişin vaqonlarının gətirilməsi nəzərdə tutulur. Bu işlər başa çatdırıldıqdan sonra gələn il qonşu Türkiyəyə sürətli qatar vasitəsilə gedib gəlmək mümkün olacaq.